aldım. Buyurun, özünüzü təqdim edin, ünvanınızı. Əmraliyev Nazim, Aksu rayon Sarvan kənd sakini. Bu sahə bizim ərazimizdir, örüş sahəmizdir. Gəlib daşı, maşınlarla bunlar torpağı daşıyıb aparıb özləri üçün xüsusi verməyə yol çəkiblər. Kimlərə məxsusdur firma? Firma İsmailov Mikayla məxsusdur, neft şirkətinə işləyir. Təyyar adında bir nəfər prorablıq edir, o daşıyır. İş icraçısıdır. Biz də ona görə narazılıq elədik, yolları kəsdik. Bələdiyyənin özü də razı olub bunun daşınmasına. Biz də bələdiyyə dedik, çıxsın bələdiyyəlikdən. Başqa instansiyalara müraciət etmişsiniz bundan bağlı rayon rəhbərliyinə? Müraciət buyurun. Haqq Ədirli kənd sakini Böyük Dur Süleyman. Bu torpaqlar bizim torpaqlardır. Yəni, Haqq Ədirli kənd bələdiyyəsi bağlıdır. Biz də bələdiyyə bir yerdədir, Ərəb Salmanla Haqq Ədirli. Deyilənə görə, deyilər xəritəni tap buru. Yəni, torpaqları qeyri-qanun cariyə verdiklərinə, satdıqlarına görə xəritəni gizlədirlər, xəritəni ortalığa çıxartmırlar. Yəni, heç kimə göstərmirlər. Dəfələrlə rayon rəhbərliyinə, torpaq komitəsinə, nə bilim, hamısına müraciət eləmiş, bu xəritəni gətirmirlər. Bu görünən bunca yuxarıdan o dağdan orada ax gedir. Arxa qədər qartdan bəri bizim torpaqlardır. Bura bizim həmkə keçmişdə də dəlmə deyirik də bura. Dəlmə torpaqdır bura. Daşınır daşlar. Zəng elədi, ük bələdiyə, bələdiyə gəlir deyir, mənim xəbərim yoxdur. Zəng elədi, ük. Ekologiyada işləyən uşaqlara. Onlar da gəldilər, mənim nə deyirlər, nə deyirlər, nə razılaşdılar, bir gündə əlavə daşıdılar. Deyir, bax, torpağın qalmasın, pozurlar, qazırlar, aparırlar, bir dumandan qazırlar, aparırlar. Bir duman çayın əvvəl yeni olur 4 metrə, 45 metrə, 35-40 metrə, 50 metrə. Daşıyırlar, aparırlar. Ya bir hesab yox, hesabat yox. Ya bələdiyyənin çoxdan, fondan pul keçirirlər. Və yaxud keçirirsə, hara xəşlənir, bilinmir. Soruşanda da Gülsüm Əhmədova deyir ki, mənim heç səndən xəbərim yoxdur. Mən sərhədi tanımıram. Gəlib yığırlar, daşıyırlar, götürüb aparırlar, heç nə də demir. Gülsüm Əhmədova kimdir? Gülsüm Əhmədova bələdiyyədir. Bir ikinci dəfədir seçilir bələdiyyə, deyir, mənim heç sədə xəbərim. Hacı Qədirli kəndinin? Yox, Sarvanla, Ərəb Sarvanla Hacı Qədirli bir yerdədir, Ərəb Sarvan kəndinin. Bələdiyyə üzvər seçilir. Biri gəmidə işləyir, bir yaşayır. Biri gəmidə işləyir, qapı pəncərəsi gündədir. İkisi də qalmadır. Bunu gedək biz kişi, mən sözümüz deyək. Dəfələrlə şifahi müraciət eləmişik. Kənd səviyyəti nümayəndəsi, icra nümayəndəsinə demişik. Bu, heç olmasa gəlsin ayda bir dəfə, hesabat versin də gördüyü işlərdən. Deyir, tapa bilmirəm üzvərimi. Sən tapa bilmirdin üzvərimi, torpaqlardan qoyurdun. Torpağı tanıqlardan qoyurdun. Burada doğulanlardan qoyurdun. Başı çarlar qoyurdun, kəndin təsibatı qoyurdun. Gəlmirlər, tapılmırlar heç. Bizim işimiz çox acınacaqlı da. Dinəndə də səs orda çıxardanda deyirlər ki, təxribat yaradırsan. Nə bilim, nardana buradan gedir, ora buradan gedir, nardana buradan nə dəxil var? Və nə adiyyət var? Almanya'da prezident seçəndə ilk prezidenti planlı olur ki, torpağı eroziyadan qorumaq. Belə mənəzul vaxtı, pis vaxtında, neftin buna getirilən vaxtında, satılmayan vaxtında, İstirahiyyətin çoxan vaxtında belə bu daşı sal, satmırsan, sat. Ver az kasıb dolanan ailələrə, azrazaqlı dolananlara, çox uşaqlılara, başsızlara, məktəbə şəxsi evlərdən aparıb onu yandırırlar. Ümum mənim sinif yoldaşım gedib doğrayıb verib Sarvanla. Deyir, bu Nazım bəyin qardaşı da xavis. Pulundan qoruna bax, gedib yandırsın, uşaqlar xəstəlik tapmasın. Sökür olsa, əl girən partlağına məktəbdə dərs keçirlər. Heç olmasa istidə otursun, xəstələnməz. Bu torpağın daşınması kimə, hara daşınır, siz nə deyə bilərsiniz? Aşağı daşınır, aşağıda fermalar var, qanunsuz alınan torpaqlardır. Ora asfalt çəkirlər. Kimə məxsusdur fermalar? Biz də bilmirik. Gətirsinlər bir dənə sənə ki, filan kəsən məxsusdur. Bələdiyyədən soruşuruq, bələdiyyə deyir, mənim xəbərim yoxdur. O gün çağırdıq kəndə gəlmişdir, kənd sakinlər hamısı orada idi. Deyir, mənə bir dənə ağ vərəq gətirdilər ki, bura qol çək. Bu nədir, bizim bu nə, şah zamanıdır, xan zamanıdır, nə bilim, iftira etmə quruluşudur. Yəni, bura qol çək, hə, qol çək ver. Bunun axırı hara gedəcək bilinmir. Bir adamın şəxsi təsərrüfatına
burdan daşınır camaatın oturaq sahəsindən. Prezidentin müvafiq sərəncamı var, qərarı var. Torpağı təyinatlı istifadə eləmək lazımdır. Yoxsa sən kəndin savadlı elmli adamı o yoxdur, tələb eləyən yoxdur. Hamını qorxuzurlar ki, səni şəriyəcək, təxribat aparırsan, nə bilim, terroristsən, nəsən. Kətçi nədir, nədir? Kətçi qalıb bir kətçi ürəyin əlində girir burada. Qalıb, terror burada, cinayət burada. Nadaran halkası bir baba var. Nadaran həzvasəsi elə burada yaşam. Bir insanın şəxsi tərəf sərfadına daş tök, asfalt çəkir. Hansı ki, cəmaat bugünkü gün çörəyi tapıb yeməyə. Nə adı?